Hər vaxtınız xeyir, dəyərli seyircilər. Həmişəki kimi bugün də bir 3-4 məsələyə toxunasıyam. Amma əsas çıxışıma başlamışdan əvvəl mən sizin diqqətinizi başqa bir məsələyə yönəltmək istəyirəm. Mən bundan əvvəlki çıxışlarımda bəzi məsələlər demişdim və görünür seyr eləyənlər, baxanlar görünür o qədər də bunu başa düşməyiblər və yaxud da mənə elə gəldi ki, mən qəliz danışmışam, ona görə başa düşməyiblər. Sonra dəfərlərlə öz çıxışıma baxdım, gördüm mən çox sadə dillə izah eləmişəm. Ümumiyyətlə, mən şey çalışıram ki, sadə dillə izah eləyim, amma nədənsə bunu mənim ötən çıxışlarımda olan məsələlər bir qədər qaranlıq qalıb. Mən adətən çıxışlarımı şərhlər vasitəsilə qururam. Yəni sizin şərhləriniz vasitəsilə qururam, sonra bunu əsaslandırıram. Məsələn, ötən çıxışların birində mən demişdim ki, hansı ölkənin ki diplomatiyası zəif olur, ölkənin ordusu qüvvətli olur. Hansı ölkənin ki ordusu qüvvətli olur, diplomatiyası zəif olur. Bunu görünür, bəzi ruspərəst seyircilər başa düşməyiblər və yaxud da ki, başa düşmək istəməyiblər. Mən yenə də fikrimdə qalıram ki, hansı ölkənin diplomatiyası qüvvətlidirsə, ordusu zəif olur. Ondan da başqa mən Gramakonu tənqid eləmişdim. Demişdim ki, Gramako orta səviyyədən də bir qədər aşağı diplomatdır. Sadəcə olaraq bu bütün danışığını, necə deyirlər, apardığı çıxışları çığır bağırla həll eləyirdi. Ona deyirdilər, net, Mr. Net, Gospodin Net. Çığırbağırla hər şey həll edəmək olmur. Deyirdilər, mənə şərh vasitəsində yazdılar ki, Gramako belə samballı diplomat olub. Mən yenə fikrimdə qalıram. Gramako orta səviyyədən də aşağı diplomat olub. Bunu deyirəm. Sonra deyirəm, mənə dedilər ki, bəs necə oldu ki, Rusiya belə qüvvətlidir, 41-45-də qələbə qazandı. Yenə fikrimdə qalıram. Rus heç bir zaman qüvvətli olmayıb. Heç bir zaman. Rusun həm diplomatiyası zəif olub, həm ordusu zəif olub. Amma 41-45-ci illərdə, mən heç vaxt deməmişəm böyük vətən müharibəsi. Ona görə ki, müharibə mənim vətənimdə getməyib, Rusun torpağında gedib. Ona görə də mən bunu deyə bilmərəm böyük vətən müharibəsi. Almaniya bütün dünya ilə müharibə eləyirdi. Ona görə uduzdu. Həm də tək Rus döyüşmürdü, 15 respublika döyüşürdü. Ondan da başqa müttəfiqlər var idi. Amerika kimi, İngiltərə kimi bu müttəfiqləri var idi Rusiyanın. Ona görə Rus qələbə qazandı. Amma o ki, qaldı bunun diplomatiyasına, mən dedim, diplomatiyası bunun zəif olub. Rusiyanın tarixində ümumiyyətlə bir nəfər olub samballı diplomat, o da Max Vallah adında bir nəfər. Onu da, necə deyirlər, Gramako Danosu yazdı Stalinə və bunu işdən götürdülər, Max Vallahı. Əsl adı olub Max Vallah, Yahudi olub, sonra familiyasını dəyişib, eləmişdi Litvinov. Litvinov nisbətən götürəndə bir qədər samballı olub, çəkisi olub diplomatiya sahəsində. Amma belə götürəndə Rusiyada heç vaxt samballı diplomat olmayıb. Heç vaxt ordusu bunun qüvvətli olmayıb. Rusiyanın ordusunu yadınıza qalsın, 22-25% Tatarlar təşkil edir. Tatarlar döyüşkən xalqlar. Yəni, mənim zabit korpusunu deyirəm, zabit hissəsini deyirəm. Tatarlar, Başqırdlar, Ləzgilər, Avarlar, Dağıstanlılar, bu tərəflər döyüşkən olublar deyə, bunların hesabına demək olar ki, Rusiya qələbə qazanmışdı. Bir də 15 respublika. Belə götürəndə Rus dalaşqan millət deyil, döyüş edə bilməz, silahı da yoxdur. Bunun mən nəyə qadir olduğunu Əfqanistanda gördüm. Ondan sonra Çeçenistanda döyüşə bilmədi, yay vaxtı deyirdi, yarpaqlar çıxıb, mən düşməni görə bilmirəm. Qış vaxtı deyirdi ki, ətraf buzlaqdır, mən çıxa bilmirəm. İraqda Türkiyə döyüldü, Suriyada döyüldü, Liviyada döyüldü. Məlum oldu ki, Rusun heç nə yoxdur. Nə silahı var, nə ordusu var, nə diplomatiyası. Silahını da gördük. Sadəcə olaraq biz Rusiyadan qorxuruq deyə, o bizim gözümüzdə çox qüvvətli görsənir ki, Rus da hər şeyə qadirdir. Xeyr, Rus ən zəif dövlətlərdən birisidir. Dalaşa bilmir, diplomatiyası yoxdur və bir də ki, silahını da gördük. O ki, qaldı Lavrov məsələsinə. Yenə deyirəm, Lavrov Azərbaycana gəldi. Bir dəfə demişəm, görünür, bunu da diqqətən fikir verirəmişsiniz. Onda məcburam bütün tam təfərrüatını açım sizə göstərəm. Lavrov ayın deməli, 6-sında gəldi Yerevana. Yerevanda nə dedi? Diqqətən fikir verin, təxminən 10-12 dəqiqə gedirdi. Diqqətən fikir versəniz, görərdiniz ki, Lavrov nə boyda səhvə yol verdi. Burada iki məsələ çıxdı ortalığa. Lavrov Yerevanda olanda dedi ki, sizi irəlidə demarkasiya və delimitasiya məsələləri gözləyir. Fikir verin, irəlidə demarkasiya və delimitasiya məsələləri. Və bu işdə sürməramlılar sizi yardım edərlər. Bunu dedi Yerevanda. 4 gün sonra gəldi Azərbaycana. Azərbaycanda dedi ki,
demarkasiya və delimitasiya işlərinə başlaya bilərsiniz. Bu sözü dedi. Və o zaman bizim prezidentdən başqa qarşı tərəfdə oturmuşdu iki nəfər diplomat. Əgər diplomat demək caizsə bunlara. Onlardan biri demədi ki, bir dəqiqə dayan, sən 4 gün bundan qabaq, 4 gün bundan əvvəl Yerevanda demişsən ki, irəlidə siz demarkasiya və delimitasiya məsələləri gözləyir. Və demişsən ki, Rus sülh məramlıları sizə yardım eləyər. Rus sülh məramlıları Ermənistan ərazisində yoxdur, Azərbaycan ərazisində var. Azərbaycan ərazisindədir. Və siz nəyə demək istəyirdiniz bu sözlə? Demarkasiya və delimitasiya məsələləri sərhəd məsələlərində 5-ci, 6-cı dərəcəli məsələdir. Bilirsiniz, bizim o qarşı tərəfdə oturan diplomatlarımızdan heç biri bunu demədi ki, tapmadı özündə cəsarət bunu desin ki, sən dedin ki, Ermənistanda sizi irəlidə demarkasiya və delimitasiya məsələləri gözləyir. Amma bizə deyirsən ki, siz artıq başlayın. Bunun arasında fərq var. İrəlidə gözləyir və başlayın. O nə deməkdir, bu nə deməkdir? Bunu gəl sualı verirdilər Lavrova. İkincisi, Lavrov dedi ki, gələk deyirdilər ki, sonra sən axı Yerevanda demirsən ki, sülh məramlılar sizə bu işdə yardımcı olarlar. Hansı sülh məramlılar? Ermənistan ərazisində sülh məramlılar nə zamandan gəlib və hansı tərəfə gəlib? Görünür, Zəngəzur tutmuşsan nəzərdə. Artıq Zəngəzura ordu yığır. Deməli, əvvəldən nəzər alınmışdı. Bu çıxış eləyirdi Lavrov da sonra birdən məsələ deyir ki, bizim özümüzün də sizlə problemimiz var, Xəzərin problemi. Və o zaman heç bu diplomatlardan biri demədi ki, bizim axı Xəzər 5 yerə bölünübsə, belə deyək ki, Qazaxıstan, İran, Türkmənistan, Azərbaycan və Rusiya. Qazaxıstanla mənim heç bir problemim yoxdur. Türkmənistanla biraz problem var idi, artıq yoluna qoyulmaq üzrədir. İranla problem var, amma sənlə mənim problemim yoxdur. Hansı problemdir? Xahiş edirəm Lavrov 10 dinən. Burada iki şey anlaşıldı. Mən iki məsələni başa düşdüm. Ya Lavrov artıq ayıqlığını itirib, sayıqlığını itirib və yaxud da Lavrov bizim diplomatlar diplomat saymırdı. Nə istəsən deyə bilərəm. Çünki bu sualı buna vermədilər. Heç bir tərəf ona bu sualı vermədi. Mənə belə gəldi ki, yəqin ki, belə olub. Daha xahiş edirəm bu diplomatiya barəsində mənə sual verməyin. Çünki bunu əgər nəsə bilmək istəyirsinizsə, 5 tom, 6 kitab. İstoriya diplomatiya var, ondan başqa Gramakon kitabları var, memuarı var, onu tapıb oxuya bilərsiniz. Onu da bilərsiniz ki, mən nə demək istəyirəm, nə demək istəmirəm. Bu barədə mən ötən çıxışımdakı dediyim fikirlərə izahat gətirdim. İndi başlamaq istəyirəm əsas məsələyə. Əgər diqqətlə fikir versəniz, görərsiniz ki, artıq Respublikamızda çox böyük sürətlə ruslaşmaq siyasəti gedir və çox böyük sürətlə türkdən uzaqlaşmaq siyasəti gedir. Və bizim iqtidarda oturanlar da qalıblar iki daşın arasında. Bilmirlər ki, Rusa meyil eləsinlər, yox Türkə meyil eləsinlər. Bizim iqtidar nə istəyir? Yəni, iqtidarda oturanlar. İstəyirlər ki, Türk həmişə bizə kömək olsun, bizə yardımcı olsun, bizə arx olsun. Və dövlətdən uğradığımız, əldə etdiyimiz bütün pullar, necə deyərlər, dövlət, xəzinə, Rusun ərazisində yatırımda olsun və xalq da buna heç nə deməsin. Belə olmur. Belə olmur. Bilirsiniz, sürətlə gedir ruslaşma siyasəti. Mən hələ bilmirəm ki, hansı torpaqları mən almışam. Biz çox məsələni deyə bilərik. Deyirik ki, bütün torpaqlarımız işğaldan azad olub. Amma deyən yoxdur ki, hansı torpaqlarımız azad olub. Bax, Şuşaya getdilər bu yaxınlarda. Şuşada oldu Xarı Bülbül Festivalı. Və ötən çıxışımda mən demişdim, dolayı yollarla biz getmişdik. Və məndə olan məlumata görə, deyəsən, biz saxlamışdılar da sərhəddə. Və mənim bayrağım orada yox idi. Əgər mənim bayrağım yoxdursa, mənim bayrağım orada asılmayıbsa, hansı cəsarətlə mən deyirəm ki, bizim işğaldan torpağımız yoxdur. Və o orada oturanlardan bir nəfər də durub demədi ki, axı hanı bizim bayrağımız? Axı bu bayraq uğrunda döyülənlər olub, bayraq uğrunda ölənlər olub axı. Onu bir adam demədilər. Polad çıxdı oxudu, Şən Azərbaycan, hansı günümüz bizim şəndi? Rus qoşunları müşahidə altında mən festival keçirirdim. Bu hansı şən günümüzdür bizim? Və bunu da mən şənlənirəm. Bilirsiniz, ondan da başqa, bu həmən o türkdür ki, hər devirdə bizə yardım əlini uzadıb. Hər devirdə. 18-ci ildə də, 19-cu ildə də, 20-ci ildə də bizi ilanın ağzından alıb, erməni və rusun ağzından çıxardıb bizi. Bizi məhv olmağa qoymuyub. Amma nəticədə elə oldu ki, həmən Sovet devrimi məktəbdə oxuyanda bizə nəyi deyirdilər? Türk bizim düşmənimizdir, Türk bizim, necə deyirlər, neftimizə həsəd aparır, Türk bizim düşmənimizdir, belə-belə. Rus bizim böyük qardaşımızdır, erməni bizim qardaşımızdır. Bunu həmişə deyiblər bizə. İndi mən bir qədər
haşa çıxmaq istəyirəm, bir əhvalatı danışmaq istəyirəm. Yəni, bizə 50 il propaganda aparandan sonra nə oldu? Bilmirəm, 69-cu idi, 68-ci, yəqin ki, 69-cu il idi. Azərbaycanda Sovet hakimiyyətinin qurulmasının 50 illiyinə hazırlıq işləri gedirdi. Biz noyabr ayıdı, bir yağış yağırdı, güclü yağış yağırdı. Ya yaz yağışıydı, ya noyabr yağışıydı, bilmirəm. İstəyirdim ki, mən çox istəyirdim bunun tam təfərrüatına varım. Bizim atamın bir maşinistikası var idi, yəni o zaman kompüter yox idi, çap maşında yazanlar var idi. Bir çap yazısı vermişdi bir katibəsində ki, maşinistikasına yazı yazsın şehirlərinə. O da yaşayırdı Azərbaycan Kino Teatrının yanı tərəflərində. Mənə dedi ki, ay oğul, get o yazıları götür, gətir. Həmin o gün Xud Məmmədov rəhmətlik, dünya miqyası, alim Xud Məmmədov da bizim evimizdə idi. Mən qapıdan çıxdım, o vaxt bir, belə bir bağ var idi, parapet bağı. İndi bağın adı nədir, mən bilmirəm. Evimizdən o zaman Hüsarcev küçəsində yaşayırdım. Mən aşağı düşdüm, gəldim parapet bağına çatanda gördüm bir kütlə. Bir ən azı 20 min, bəlkə də 30 min adam olardı. Parapet bağının yanından düz Azərbaycan Kino Teatrının yanına qədər. Mümkün deyildi keçmək. Yağışın altında cəman durub, hücum edirdi Kino Teatra. Mən gördüm ki, buradan keçmək mümkün olmayacaq. Bir qadın durmuşdu yanımda. Dedim qadına ki, nə məsələdir, nə olub, deyir ki, Türk kinosu gedir, bir gün gedəsidir bu Türk kinosu. Mən bu sözə işidən kimi, o vaxta qədər Azərbaycanda Türk filmi getməmişdi. Heç Türk deyən tuturdular. Türk sözünü ağlımıza gətirə bilməzdik. Qaçaqa şeyvə gəldim, dedim atama ki, nə olursa olsun, Türk kinosu gedir. Dedim, ay oğul, ola bilməz Türk kinosu gedsin. Dedim, bəli, bu saat eşitim, gəlmişəm. Heç olmaya bir bilet tap, mən gedim. Dedim, mümkündür getmək. Atam bir iki kere zəng edir, Mədəniyyət Nazirliyinə, ora bura, heç kim telefonu götürmürdü, hamı bilirdi. O zaman Dövlət Təhlükəsizlik Komitəsində bizim bir yerli işləyirdi, Ziya Yusufzadə. O vaxt sədr müavini idi, ya şöbə müdürü idi, nə idi. Atam buna zəng edir, bu bizim uzaq qohumumuz idi həm də, Şəkidən idilər. O telefonu götürdü və güldü, dedi, düzdür, elə bilirdim sən mənə axtaracaqsan. Türkün olsa gedir, Rəşad Nuri Güntəkinin filmidir, Dağ Masalı. Onda atam hökmən tap bilet mənə. 5 dənə bilet, 5 dənə söz vermirəm. Çünki həmən kino teatrda, zallarda, zalda, deməli bizim əməkdaşlarımız da olacaqlar, camada nəzarət eləməyə gəliblər. Moskvadan da gəliblər, Moskvadan da. Camada nəzarət eləməyə görsün, əhali arasında aparılan təbliğat necə gedir? Antitürk təbliğatı. Yenə deyirəm, antitürk təbliğatı necə gedir? Mən hərəsindən bir bilet alaram. Həmən o bizim əməkdaşlardan. 3 dənə bilet bizə zorla göndərdi. Ziya Yusufzadə. Biz gün orta həmən o seansına gedirdik. Biz aşağı düşdük. Həmən bağa yaxınlaşanda gördük ki, bəli, camadın duranların sayı biraz da artıb. Bəlkə də bir 40 minə çatıb. Yaxşı baxmayaraq. Atamı tanıdılar, yol açdılar. Biz keçdik kino teatrına. Biz gəldik. Zala daxil olduq, gördük, mümkündür burada yer tapmaq. Təsəvvür edin, yerdə oturan kim, qəzeti yerə salıb oturan kim, hər skamyada, deməli, stolda 2-3 nəfər adam oturmuşdu. O qədər adam var ki, mümkündür tərpənmək. Bir tər biz də oturduq, yer verdilər, biz də oturduq və film başladı. Təsəvvür edin, tərzümə gedirdi. Bir söz dedilər, qorna skaska deyən kimi zalda oturanlar ayaqlarını yerə vurdular, qışqırdılar ki, tərzümə lazım deyil, tərzüməni saxlayın. Tərcüməni saxladılar və həmən filmi göstərdilər. Təsəvvür edin ki, bəlkə də zalda bir 2000 adam var idi. Ayaq üstə durmuşdu. Yerdə oturmuşdular. Milçək usili səs eşidilərdi. O sözlər ki, biz eşidirdik. Əfəndim, günaydın, nereyə gediyorsun, gözlərini sevin. Biz elə bir ki, ağlayırdıq. Ağdı sözlər idilər. Amma biz nə gün deyirik? Təsəvvür edin ki, həmən film bitdi, biz çıxdıq, gəldik. Elə bilirdi ki, biz, nə bilim, bir müqəddəs bir yerdə olmuşuq hamımız. Türk filminə baxmışıq. Üstünə ötdü bunun 2-3 gün. Atam danışıq Yusuf Zadindən ki, bu nə məsələdir belə? Dedi, bəli, Rusiyadan gəlmişdilər 4-5 nəfər. Filmə baxırlar, görsünlər ki, gələn Azərbaycanda Sovet hakimiyyətinin qurulmasının 50 illiyi qeyd olunacaq. Cəmaat təbliğə təsir edib, yoxsa yox. Sən demə, Rusun 50 il apardığı təbliğat 1 saat 15 dəqiqə ərzində ləğv oldu, getdi. Ertəsi gün eşitdi ki, həmin kino teatra cəmat hücum eləyib, şüləyədə sındırıblar, qapında sındırıblar, səhərə qədər film göstəriblər. Həmin Türk filmini, Dağ Masalı, Rəşad Nuri Güntəkinin, həmin bu Çalı Quşunun motivləri əsasında. İndi də bizdə həmin tendensiya gedir, Türkdən uzaqlaşmaq. Təsəvvür edin ki, Türk filmlərini göstərirlər, Türk dilindən tərcümə edirlər Azərbaycan dilinə. Bu nə qədər düzgündür?
Yani biz yadık birbirimize. Muharebe oldu. Muharebede biz galibe kazandık. Zhukov'un bir sözü var değil mi? Muharebeni ne Zhukov udub, ne Rakosovski, ne de Stalin. Muharebede galibe kazanıp askerler. Bizim bu muharebemizde askerlerimiz galibe kazanıp, gazilerimiz galibe kazanıp, şehitlerimiz galibe kazanıp ve bir de bizim o askerlere təlim keçen Türk müşavirleri, Türk hərbi müşavirleri. Burada Türkiye'nin zähmeti danılmazdı. Mən demişim, yine deyirəm ki, Türkiye'nin zähmeti burada danılmazdı. Bura bu günlerim Şuşa'da, festivala, Şuşa'nın özüne aldığımız yerlere Türk müşavirlerinin, hərbi müşavirlerinin, Recep Tayyip Erdoğan'ın daha çok haqqı çatır. Ama bu müharibadan sonra təsəvvürün ki, Milliyetçi Hərəkat Partiyasının rəhbəri, çok hürmetli Dövlət Baxçalı bəy bir ərmağan eləmək istedi bizə. Bəlkə də Şuşa alınanda hamımızdan çox sevinən türklər idilər. Bəlkə də. O sevincindən bəlkə də ağlayıb. Mən yanında olmamışam. Amma bilirəm ki, ağlayıb bəlkə sevincindən. O bizə bir məktəb vermək istedi. Məktəb, deməli, partiyanın üzvlərindən toplanılan iyanə hesabına məktəb vermək istedi bizə. Biz nə edik? Biz dedik ki, yox, bizim arxitektura uyğun gəlmir. Mən həmişə demişəm ki, bir normal bəhanə fikirləşin, normal yalan danışın. Ah, bu yalan idi. Sonra ehtiyat elədilər ki, deyə bilərlər Türkiyə tərəfi ki, dəyişin siz bunun arxitekturasını. O zaman tələm-tələsik bir dənə keçirdilər Milli Məclisin yığıncağını. Dedilər ki, bura qoruq olacaq. Qoruq nə deməkdir? Yəni, artıq bura daşınmaq, bura getmək, bura yaşamaq mümkün olmayacaq. Buranı qoruq eləyirik biz. Qoruq nə deməkdir? İçəri şəhərlərə var qoruq. Qoruq ki, bunun qədrini bilirlər. Hər yan restoran, kebabxana, kafe, çaycı, qastinisa. Bu da heli bir şey olasıdır. Yəqin ki, qoruq adı altında. Bilirsiniz, deyirlər ki, bizim uyğun gəlmir də, bizim necə deyirlər, arxitekturamıza. Gedin, baxın Bakının küçələrinə. Hansı bina, hansı villa bizim arxitekturamıza uyğun gəlir? Nərmanov prospektində bir villa tikiblər bir nəfər, zövqsüz bir adam. Kastiol. Kastiol bilirsiniz nədir? Katoliklərin kilisəsində kastiol deyirlər. Qotik üsulunda tikilib. Əvvəla qotik üsulu göy rəngində olmaz, boz rəngində olur. Qotik üsulundan tikilən. Bizdə həm Rokko Barokko var, həm qotik üsulu var, həm Mavritansk üsulu var, həm pagoda üsulunda tikiblər evlər. Necə gəldi tikiblər? Buna bir söz deyən yoxdur. Amma Şuşada məktəb tikirlər ki, gələcək nəsillər də Türkiyədən çıxartmasın. Və buna qarşı çıxdılar. Mən buna bilirdim ki, əvvəlcə ben bilirdim ki, Türkdən get-gedə uzaqlaşmaq olasıdır. Mən bunu bilirdim. Bilirsiniz nəyə görə? Sayın Dövlət Baxçalı bəy bir yerdə, bir çıxışların birində söyləmişdir. Çünki biz Bakıdə mahnı, Ankara'da oyun havasıyız. Gəncədə destan, Dumlu Pınar'da bağımsızlık sevdasıyız. Dağlık Karabağ'da gözyaşı, Kars'ta zafer duasıyız. Bir yanımız Bahtiyar Vahapzade ise diğer yanımız Mehmet Akif Ersoy'dur. Ve bu sözden sonra, bu familiyadan sonra heç türlü olmaz yakınlaşmak. Çünkü Recep Tayyip Erdoğan canavarları her defa Bakı'ya gelende Bahtiyar Vahapzade'den şiirler deyir. Şair Bahtiyar Vahapzade'nin dediği gibi, hardan senin oldu bizim garaba, adı sahibini demir mi aşkar? Hoşlukla vermezler toprağı, ancak kanla mühürleyip zorla alırlar. Mövlüt Çavuşoğlu cənabları öz səhifəsində Bahtiyar Vahabzadəni paylaşır. Öz səhifəsində. Digər Türkiyənin bütün necədirlər, məmurları, dövlət məmurları Bahtiyar Vahabzadəni paylaşırlar öz səhifələrində. Və bu da siz təsəvvür edə bilməzsiniz ki, bizim dövlət məmurlarını nə vaxtı qıcıqlandırır, əsəbləşirlər. Vahabzadə familiyasını eşidəndə bizim dövlət məmurları əsəbləşirlər. Burada ancaq bir nəfər sevilə bilər, bir nəfər xatırlana bilər. Onu da bilirsiniz kimdir. Vahabzadə ola bilməz. Bilirsiniz, Vahabzadə adı harda gəlirsə, dövlət məmurları əsəbləşirlər. Siz təsəvvür edə bilməzsiniz ki, Recep Tayyip Erdoğan cənabları, ondan da əvvəl təsəvvür edin ki, Abdullah Gül bura gəlmişdi, qəbr üstündə gedib, atamın qəbrinin üstündə gül qoymuşdu, bizim dövlət məmurları qıcıqlanırdılar. Ola bilməz. Vahabzadə familiyası yasaq olmalıdır burada. Bunu, bu işi, bu məsələni hətta
Türkiye'nin burada keçmiş səfiri var idi. İndikindən əvvəlki səfir də bunu bilirdi. Bizim söhbətlərimiz olmuşdu o ilə. O da bilirdi ki, Vahabzadə familiyasından burada çox qısqanclıqla yanaşırlar. Çox qısqanclıqla. Mən başa düşürəm, unutdurmağa çalışırsınız. Nə istəyirsiniz, eləyə bilərsiniz. Hamınız unudulacaqsınız. Amma Vahabzadə qalacaq axı. Buna çatmaz sizin gücünüz. Mən başa düşürəm qısqanclıq hissi. Çox bir hissi qısqanclıq hissi. Bunu siz çoxdan bilirsiniz ki, nə necə olacaq. İndi mən gəlirəm Zəngəzur məsələsinə. Bilirsiniz, bu Lavrov buradan gedəndən sonra Zəngəzur məsələsi oldu. Zəngəzurda düzdür, atışma olmadı, insan qanı axıdılmadı. Bir nəfər erməni öldü, Xuruşqyan adında kontraktnik öldü. Deməli, Lavrov bunu qəsdən qurmuşdular, Rusiya bunu qəsdən qurmuşdu, burada anlaşılmazlıq olsun. Bilirsiniz nəyə görə? İndi bunlar hamısı bir məqsədə yönəlilib. Bunu biz də çalışırıq. Rusiya da çalışır ki, Paşinyan seçilməsin. Zəngəzur məsələsi öz başından deyilməmişdi. Zəngəzurun məsələsi mən təxminən eşitmişdim 93-94-cü illərdə. 93-94-cü illərdə. O zamanlar atam Türkiyədə idi və Milliyyətçi Hərəkat Partiyasının rəhbəri var idi Alparslan Türkeş. O bir proje atıma göstermişdi. Zəngəzur necə almaq, necə demək. Zəngəzur demişdi, hökmən lazımdır. Azərbaycan üçün Zəngəzur hava sökümü lazımdır. Zəngəzuru bir almalıyıq, əldə eləməliyik biz. Amma görünür, bunlar bunu bilirlər. Belə bir projenin olmasını ki, biz nə istəyirik, necə istəyirik. Çünki heç nə biz Moskvasız olmur. Bizim müharibəyə başlamağımıza da Moskvanın əmri olmuşdu. İndi Zəngəzura girmə məsələsi də Moskvanınkidir. Orada şuluqluq salınsın ki, Paşinyan zəifləsin, Paşinyan özünü göstərə bilməsin, Kaçaryan seçilsin. Sözsüz Kaçaryan seçilsə, bu Moskva üçün çox önəmli bir hadisə ola bilər və nə istəsə onu da eləyə bilər. Amma necə deyirlər, Paşinyan seçilərsə, bu bir tərəf, bir başı üç tutasıdır qərbə tərəf. Və bu da heç cürə əl vermir Rusiya. Bunu siz hamınız bilirsiniz, çox gözəl bilirsiniz. Bizim şəxsən mənim üçün elə bir fərqi yoxdur. Paşinyan olsun və yaxud da Kaçaryan və yaxud da ki Levon Tripatrasyan. Mənim üçün əsas məsələ budur ki, mənim torpaqlarım özümə qayıtsın. 86 min kvadrat kilometr mən özümünki olsun. Mənə bu lazımdır. O deyilən boş-boş vədlər də, sözlər də 3 kilometr getdi içəri, biz daxil olduq, sonra geri qayıtdıq, necə oldu? Bilirsiniz, 28-də yalan deyirsiniz, yalandan da qurtarmaq lazımdır. Yalanı qurtarmaq lazımdır. Yalan artıq, bilirsiniz, heç kim inanmır sizə. Heç kim sizə inanmır. Çünki bilir ki, bir normal söz demirsiniz. Mənim yadıma gəlir ki, Məmmədyarovun devrində ATƏT Minsk qrupundan görüşlər tez-tez keçirilirdi. Və gəlib nə deyirlər? Müəyyən səbəblərə görə bəzi məsələlər gizlin saxlanılır, amma çox böyük irəliləyişlər var. Amma sual verən yoxdur, hansı irəliləyişlərdi görəsən. Biz harda irəli getdik? Biz nə hardıq? Onu soruşan yoxdur, onu deyən yoxdur. Və nəticədə nə oldu? 3000 şəhid verdim mən. Böyük irəliləyiş ola-ola. Müharibə mən o zaman da deyirdim ki, labüddür, qaçılmazdır. O zaman da deyirdim. İndi bu saat Rusiya tədricən də olsa Ermənistanı silahlandırır. Bunu siz hamınız bilirsiniz. Biz də bilmirik ki, kimə meyil göstərək. Rusiya və ya Türkiyə. İki yoldan birini götürmək lazımdır. Türk türkdür. Həmişə demişəm, yenə təkrar edirəm. Bütün Rusiya, başda Putin durmaqdan ən axırıncı alqışlarına qədər qurban olsunlar Türkiyənin hər hansı bir əskərinin atlandırmağına. Türk mənim özümə. Mən türkəm. Türkü incitmək olmaz özümüzdən. Türk hər devirdə bizə yardımçı olub. Bizə arxa olub. Bilirsiniz, bayaq mən dedim, İndi yenə bir məsələ qayıtmaq istəyirəm. Ola bilsin ki, hər səndə fevral ayından bugünə qədər biz deyirik ki, Erdoğan cənabları Azərbaycana gəlir, fevralda dedik gəlir, martda dedik gəlir, apreldə gəlir, mayda gəlir, heç bir olmadı. Amma iyun ayı əgər gələsə olsun, sözsüz ki, əgər şeir oxumalı olsa, atamdan şeir oxuyacağı təqdirdə, mən bizim dövlət protokoluna məsləhət görərdim. Bizim dövlət protokolu. Bilirsiniz, hər dəfə şeir oxunanda Türkiyədə Mehmet Akif Ersoy deyirlər. Azərbaycanda Bəxtiyar Vahabzadə. Söhbət mənim atamdan getmir. Söhbət şair Bəxtiyar Vahabzadədən gedir. O Bəxtiyar Vahabzadədən gedir ki, söhbət Rəcəb Tayyib Ərdoğan
Bəxtiyar Vahabzadə dünyasını dəyişəndə o dedi ki, bu Azərbaycan xalqının itkisi deyil, yarı millətlik Türk xalqının itkisidir. İndi əgər gələsi olsalar, mən öz protokolumuzu, dövlət protokolumuzu tövsiyə edərdim. İstiqlal marşından heç olmasa bir bənd yazsınlar, əzbərləməsələr də olar, üzündən oxusunlar. İstiqlal marşı, qorxma sönməz bu şafaqlarda sözlərini alsancaq. Bunu götürsünlər ki, bunu əzbərləsinlər, əzbərləməsələr də olar, üzündən oxusunlar. Yəni biz də sizi tanıyırıq. Bir millət həmişə tanınır öz yazısı ilə, öz şairi ilə. Bu tür yox, çox xoş olar. Əgər Mehmet Akif'dən, Namiq Kemal'dan və yaxud da ki, Tofiq Fikrətdən şeir oxusanız, bir bənd, bir kəlmə desəniz, kifayət eləyər. Bizim dövlət protokolu buna fikir vermir. Bilirsiniz nəyə görə? Ona görə hamısı Rus təhsillilərdir. Rus təhsilli olduqlarına görə bunlar Türkiyənin həqarətlə baxırlar, nifrətlə baxırlar. Bizim dövlət protokolu. Öz dillərini bilməyənlərdirlər. Mən məsləhət görədim bunu heç olmasa, xoş olsun deyə bir kəlmə desinlər. Mən başa düşürəm, atamı yada salmasalar da olar, atamdan şehir deməsələr də olar, qısqanclıq baş götürüb gedir. Bu familiya burada həqarətlə baxırlar. Mənim də vəzifəm bunlara izah eləməkdir, başa salmaqdır hər şeyi. Bilirsiniz, mən üzərimə demirəm ki, mən götürmüşəm öhdəçiliyi və yaxud da nəsə eləyirəm, yox. Mən 2 il bundan qabaq, il yarım bundan qabaq demişdim ki, belə bir partiya yaratmaq istəyirəm, Milli Cəmiyyət Partiyası. Bunun adını işləndə hamı yan qaçdı. Millət arxamda durdu mənim. Amma bildim ki, heç yandan keçirə bilməyəcəyəm o partiyanı, heç yandan keçirə bilməyəcəyəm. Ona görə də təşkilat kimi yaratdıq, təşkilat kimi. Bu təşkilat kimi durur və duracaq. Mən fikirləşirdim ki, Alparslan Türkeşin yolunu davam etdirdiyi kimi dövlət baxçalı cənabları, burada da mən çalışıram ki, bu milliyyətçi hərəkatı mən davam etdirim, bir təşkilat kimi. Çünki birisi hamı gəldi gedər idi, millət qalacaq. Dilimizdə bir kəlmə olsun. Vətən nə Türkiyədir, Türklərə nə Türkistan, vətən böyük müəbbət bir ölkədir Turan. İndi bir məsələni sizə xatırlatmaq istəyirəm. Bilirsiniz, dünya hərb tarixində görünməmiş hadisələr baş verdi. Bunu demişəm, yenə deyirəm. Tapın bunu, oxuyun. Lao Tzu. Bu oğlu filosof. Shun Xin. Bu oğlu Çin sərkərdəsi. Yeliu Chuzhan, Çin sərkərdəsi. Bunların hamısında belə şeyə rast gəlinməyib ki, iki dövlət vuruşsun, döyüşsün. Məsələn, mən döyüşürəm erməni ilə. Türk mənə arxa olur, erməni də arxa olur Rus. Mən qələbə qazanıram Türkün gücünə, gəlib burada otururuz. Belə şey olmayıb. Amma bunu bücürüb, qələbə kim bizə sırırlar ki, bu qələbə qazanmışıq. Qələbə qazanmışıq, 3000-də şəhid vermişik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amma söhbət ondan gedir ki, Respublikamızın daxilində vəziyyət son dərəcə ağırdır. Son dərəcə vəziyyət çətindir. Son dərəcə vəziyyət pisdir. Bir Çin filosofu olub, Lao Tzu. Bu tapılan kitabdan mı ki, sizə qədər maraqlı olmaz, ondan bir-iki kəlməni mən demək istəyirəm. Deməli, deyir ki, insan nə zaman insan olduğunu bilir. İnsan deyir, ana bətnində olarkən artıq formalaşır. Necə insan olacağını bilmir amma. Dünyaya gələndən sonra o insan olmağını sübut eləmək istəyir. Bu acanda ağlayır ki, mənə süd verin, demə tələb eləyir. Ağlayır ki, altım yaşdır, altımı dəyişin. Artıq insan kimi formalaşır ki, mənim qayğıma qalırlar, mənə yemək verirlər, mənim altımı dəyişirlər. Deməli, bunu tələb eləyir. İnsan insan olduğunu sübut eləyir və sonra da başa düşür ki, öz ibtidai şüuru nə, mən bu qayğını qaytarmalıyam sonra və sonra valideynlərinə bu qayğını qaytarır. Məsələ bundadır ki, bizim beynimizə girib kölə psixologiyası ki, biz kölüyük, nökərik və bizim və buradan biz getməliyik. Bura bizimki deyil. Azərbaycan bizimki deyil. Azərbaycan dediyim kimi 15-18-18-20 min adamın əlinin altındadır. Bu ölkəyi ancaq bunlar rəhbərliyə eləyə bilərlər. Biz də buradan qaçıb gedirik hamımız. Və bizim səfirimiz də Polad da elə bilməsin ki, bunu Rusiya sevir, ona görə bunu qoyublar səfir. Dolaylıdan səfir olmaz. Dolaylı hara diplomatiya ara. Bunun anası qeyri millətdəndir. Ona görə bunu səfir qoyublar. Bizdə belə şey çox fikir verirlər. Qeyri millətlə qarışıq olanlar. Və bir də qarşıya çıxıram, bu nə deməkdir? Başa düşün, millət təmiz qanlılar mənə lazım deyil. Siz yadsız mənə.
mənə lazımdır ki erməni ilə rusla qarşıq olanlar. Və bizimkilər döyülmüşdülər o zaman, dava getmişdi ermənilərlə, ruslarla, mən kimlərlə. Və o zaman Polad Bülbüloğlu durdu bir söz dedi ki, çörəyiniz buradan çıxır, özünüzü yaxşı aparın. Bu kölə psixologiyası, əgər mənim çörəyim buradan çıxırsa, mən qul olmalıyam. Mən niyə vətəni tərk edib getməliyim, bu ağlına gətirmir. Mənə şərhlər vasitəsilə yazırlar ki, bizim çörəyimiz buradan çıxır, siz niyə rusu pisləyirsiniz? Fikir verin, qul olmaq necə bunların beyninə giribsə, bunlar bununla barışırlar ki, mənim çörəyim çıxır Rusiyadan, niyə mən rusları söyürəm? Amma ağlına gətirmir ki, mən nəyə görə buranı qoyub getmişəm? Axı, bura ana vətənimdir, niyə qoyub getmişəm? Və kimdir günahkarlar? Məni buradan qovanlar, mənə burada iş verməyənlər. Məni bir parça çörəyə möhtac eləyənlərdir günahkar. Mən demə, burada özünü insan hesab eləyə bilmir. İnsan deyil. Biz insan olmamızı tələb eləməliyik ki, biz insanıq, sən bizə baxmalısan. Deyəcəklərim bu qədər.